polis şöbə başçısı Qaxarlan polis şöbəsinin keçirdiyi əməliyyat nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan 3 nəfər rayon sakini saxlanılıb. Rayonun Qax pavilyonu adlanan ərazisində fəaliyyət göstərən çayxanada Məliyəkə Gürcü olan rayon sakini 26 yaşlı Gela Saknelaşvili narkotik vasitəni şərti alıcıya 200 manata satarkən polis tərəfindən saxlanılıb. Onun üzərinə baxış zamanı 21,158 qram narkotik vasitə hesab olunan qurudulmuş marixuana aşkarlanaraq götürülüb. Aparılan əməliyyat tədbirləri nəticəsində isə məlum olub ki, Gela Saknelaşvili narkotik vasitəni 43 yaşlı Qax şəhər sakini Vüqar Rəhimovdan 90 manata alıb. Bundan da əlavə vətəndaş Qarayev Nizami Səmədoğlunun evinə 24 fevral 2015-ci il tarixdə keçirilən baxış zamanı onun evinin balkonundan deməli gizlətdiyi bir salafan torbada o satdığı marihuanadan qalıb qalan 115 tam, 132 gram çəkidə marihuana aşkar edilərək tərəfimizdən götürülmüşdür. Saxlanılanların hər üçü narkotik vasitələri özləri üçün də istifadə etdiklərini bildirdilər. Narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan hər üç şəxs həbs edilərək barələrində cinayət işi başlayıb.